Salam değerli izleyiciler. Noyabr ayının 24-ü 2023-cü il saat 13:30-a dək olan xəbərləri diqqətinizə çatdırıram. Bugün Zaqatalada 34 yaşlı Aygün Həşimovanın küçədə qətlə yetirilməsi ilə bağlı bəzi təfərrüatlar üzə çıxıb. Hadisəni törədən 32 yaşlı Əli Səfərov saxlanıldıqdan sonra hadisəni qısqançlıq zəminində törətdiyini bildirib. İlkin araşdırma zamanı məlum olub ki, Həşimova və Səfərov əvvəllər rəsmi şəkildə evli olublar, sonra boşanıblar. Lakin bir müddət sonra yenə fikirlərini dəyişiblər, birgə yaşamağa başlayıblar və Səfərov keçmiş həyat yoldaşından Zaqatalada işlədiyi kafedəki fəaliyyətini dayandırmasını tələb edib, lakin Aygün əlinin işdən çıxmaqla bağlı tələbini yerinə yetirməyib. Bugün Aygün Həşimova işə gedərkən keçmiş həyat yoldaşı, həm də elə indiki həyat yoldaşı, yəni eyni şəxsdən gedir söhbət, ona yaxınlaşaraq küçədə bıçaqlayıb çoxsaylı xəsarətlər alan qadın hadisə yerində vəfat edib. Faktla bağlı Zaqatala rayon prokurorluğunda cinayət işi başlanılıb, araşdırma aparılır. Xırdalanda isə ata və oğul bıçaqlanıb. Deməli, Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin məlumatına görə noyabrın 23-ü gecə saatlarında Xırdalan şəhərində ata və oğluna kəsici, deşici alətlə xəsarət yetirilməsi barədə polisə məlumat daxil olub. Abşeron rayon polis idarəsi əməkdaşlarının keçirdikləri tədbirlərlə bu əməli törətməkdə şübhəli bilinən Xırdalan şəhər sakini Ramal Zamanov saxlanılıb, araşdırma aparılır. Yenidən qurulan Füzuli şəhərinə keçmiş məcburi köçkünlərin qayıdışı davam edir və növbəti köç kərvanı Bakı şəhərinin Qaradağ rayonundakı Qobu Park 3 yaşayış kompleksindən yola salınıb. Bu mərhələdə Füzuli şəhərinə daha 25 ailə, 72 nəfər köçürülüb. Bu arada bir məsələyə münasibətimi bildirim. Sosial şəbəkələrdə görürəm, bəzi məcburi köçkünlərin belə fikirləri var ki, buradakı evlərimizdə bizə qalsın. Burada 30 il məskunlaşdığımız evlər, oradakılar da yəni bu qədər acgöz olmağa və bir regionu gözdən salmağa ehtiyac yoxdur. Sonra deyəndə ki, bəs belə filan xətrimizə, xətrinizə deyər. Yəni belə eləməyin. Dövlət burada ev vermişdi, tamam, indi köçürür ora. Ya buranı, ya oranı seçmək lazımdır. Yəni bir əldə iki qarpız əmələ gələn işdir. Dəyərli izləyicilər, yəqin ki, bax bu foto yadınıza düşdü, bu görüntü. Qadın öldürülməmişdən əvvəl, belə deyək, video çəkmişdi. Salyanda arvadını öldürməkdə ittiham olunan 30 yaşlı Qaraş İbrahimovun cinayət işi üzrə ibtidai istintak başa çatıb və məlum olub ki, Qaraş İbrahimov 25 yaşlı həyat yoldaşını deməli, belə bacısının gözünün önündə öldürübmüş və bu barədə ətraflı saat deməli 16:00-dakı xəbər buraxılışımızda məlumat veriləcək. Və bir də ev tikmək istəyənlərə deməli bəzi xəbərdarlıqlar var. Əmlak məsələləri dövlət xidməti daşınmaz əmlakın dövlət kadastrı və reyestri publik hüquqi şəxsin departament rəhbərinin açıqlaması var. Çox vacib məqamlardır. Hansı yerdən torpaq alsanız sabah o torpaq belə deyək, əlinizdən alına bilər və s. və əlaxır. Bax, bu və digər mövzularla bağlı və ən sonunda isə sizə bir iş elanı çatdırıram diqqətinizə ki, belə deyək, hər biriniz üçün faydalı ola bilər. Bu nömrəni yadınıza saxlayın, 050-712-3701 WhatsApp nömrəsi də elə bu dəqiqə yığa bilərsiniz, Aygün xanım. Deməli, Home şirkəti Azərbaycanda bir ildir fəaliyyət göstərir. Burada bütün belə deyək, sənədləşmə, qeydiyyat, vergi, vön, hər biri tam qanuni fəaliyyət göstərir. Qeydiyyatınız tamamilə pulsuzdur, yəni hansısa məbləğ ödəyib qeydiyyat olunmursunuz. Sadəcə ay ərzində bir dəfə hansı ki müəyyən məişət əşyaları var, hər kəsin öz evinə, mənzilinə aldığı və bəzən onu hətta marketlərdən daha baha qiymət alırıq və keyfiyyətdən də elə də xəbərimiz olmur. Bax, 35 manatlıq belə deyək, məişət əşyaları, məişət ləvazimatları alırsınız və salam, bundan da yəni artıq digər məsələləri həll etmiş olursunuz. 050-712-3701 500 manatdan başlayan əmək haqqı və digər hədiyələr, ev, avtomobil qazanmaq deməli şansı da əldə edirsiniz. Və özünüz əlaqə saxlayın, WhatsApp nömrəsi ilə yazın, dərhal cavablandırılacaq günün istənilən saatında. Bax, bu videonu nə vaxt görürsünüzsə fərq etməz. Və ətraflı məlumat üçün əlaqə saxlayandan sonra hətta narazı qaldığınız məqam olsa bu videonun altından yazarsınız. Təşəkkür edirəm.